Herkese salam verirəm, əziz iştirakçılar. Hər vaxtınız xeyir. Axırı ki 9-cu modula gəldik çatdıq. Model deyirəm. Modula gəldik çatdıq. Çox uzun zamandır artıq birlikdəyik. Həmən 2 aydır birlikdəyik. Məni tanımayanlar özümü təqdim edim. Adım Ceyhun Nəsibbəylidir. Qətər dövlətindən sizə bağlanıram. Deməli biz Restart proqramını 2 ay bundan öncə başlattıq. Bu proqram haqqında, bu təlimlər haqqında məlumat almaq istəyən bizim səhifəmizdə Hospitality Insights adlı səhifəmiz var. Bizim Hospitality Insights. Deməli bu səhifəni izləyib YouTube və Facebook səhifələrində, hətta Instagram səhifələrində Restart təlimləri ilə əlaqəli ilk giriş webinara baxa bilərsiniz, sonra digər webinarları izləyə bilərsiniz. Çox şadam ki, artıq yavaş-yavaş sona doğru çatırıq. 10 modul qeyd etmişdik. Ən son trend olan soft və hard skills-lərlə bağlı. Bunları ilk deməli, modulumuzda paylaşmışdıq. Bugün də bunların üzərindən ən önəmlisi olan, belə deyim, daha doğrusu bu anlayış, entrepreneurship anlayışı, yəni bugünkü mövzumuz olan entrepreneurship anlayışı ümumiyyətlə soft skills, hard skills-lərin içində deyil, amma ümumilikdə böyük bir belə deyim, məfhumu özündə saxlayır. Deməli, biz bu mövzunu seçməkdə əsas anlayış bizim belə deyək də, biraz cəmiyyətin düşüncə tərzindən fərqli bir düşüncə tərzinə yələnmək, biraz tamam fərqli düşüncə tərzi, mindsetimizi dəyişdirmək. Çünki biz elə düşünürük ki, ümumiyyətlə bizim gərək qıraqda pulumuz olsun, ya ümumiyyətlə sahibkarlıqla məşğul olmaq üçün və yaxud da sahibkarlıq düşüncə tərzi ilə məşğul olmaq üçün bizim, belə deyək, demək, qeyd etmişdim, mənəmin yastığın altında yaxşı pulumuz olsun. Yəni, belə deyim, bu düşüncə tərzimiz var. Gənclikdən elə mən özüm də elə tələbə vaxtlarına sizin yerinizdə olanda da belə bir düşüncə tərzində idim. Əslində isə çox belə baxdığımızda ki, bütün dünyaca tanınmış tek şirkətlər olsun, bütün böyük şirkətlər görsək, holdingləri görsək, qrupları görsək belə, onlar sıfırdan başlayıblar. Çoxsun demək olar ki, heç cibində heç pul olmayıb. Hələ hospitalitin özündən, qonaqpərvərli sahəsindən Airbnb-ni qeyd edə bilərik ki, 3 yoldaş tələb olublar. Onların hekayəsini oxuyanda inana bilmirsən ki, belə bir şirkət yarada biliblər. 3 oğlan tələb olublar, bir evdə qalıblar, evin 2 otaq olub, evin 1 otağını kiraya veriblər. Görüblər ki, böyük bir convention keçir şəhərdə, San Francisco-da. Dolayısıyla qonaqlar gəlirlər, yer tapa bilmirlər. Çoxsu ümumiyyətlə skamikalarda yatır convention-a gedmək üçün. Həqiqətən ev tapa bilmirlər. Bu konsepsiyanı gətirirlər ki, hər kəs öz evini kiraya verə bilər və onun sistemin üzərində çalışaraq 100-ə yaxın investora gedirlər. 100-ə yaxın investordan belə deyim də, rədd cavab alırlar. Axı 101-ci də uğurla başa gəlir. Biz bunun haqqında startupda da danışdıq, startup mindsetində də danışdıq. Bugünlərin bu mövzunun biraz daha dərinliyini, artıq bu mindseti formalaşdırarkən artıq necə olmalıyıq, necə bir şirkət yaratmalıyıq. Şirkət yaratmamışdan qabaqcı bu düşüncə tərzi bizdə formalaşmalı. Dolayısıyla bunu bugünləri müzakirə edəcəyik. Mövzuya girmək istəmirəm, mənim də çox sevdiyim bir mövzudur həqiqətən. Məncə düşünürəm ki, ümumiyyətlə bu dönəmimizdə gərəkli olan ən üstün düşüncə tərzindən birisidir. Bu vaxta qədər keçdiyimiz bütün soft skills-lar əslində 9-cu modula gəldik çatdığımızda artıq bizi bu şəkildə dəyişdirməlidir. Qarşınızda gördüyünüz şəkil, həm hər zamanki kimi biz nə edirik? Biz yollar haqqında paylaşırıq. Yadınızdadırsa, wallpaper-larımız nə idi? Ümumiyyətlə yollardır. Bu yollar bizi uğura aparan yollardır. Bu yollar qarlı, yağışlı yollardan, çətin keşməkeşli yollardan olur. Bəzən düz olur, bəzən hər şey əla olur, bəzən isə qara düşürük, gözlənilməz bir çovğuna düşürük. Yol ümumiyyətlə kənd yolu olur, ümumiyyətlə yol anlayışı yoxdur, cığırla gedirsən. Bu yollarda özümüzü möhkəm tutmaq üçün bizə soft skills və hard skills lazımdır. Bunu danışdıq biz, çox detallına girməyəcəm. Sadəcə yeni gələnlər üçün ümumi belə wrap-up session deyirəm. Eləyirik. Dolayısıyla burada gördüyünüz yolda, bu əslində dağdır, əslində Çindəki Yolong deyilən bir ərazi var. Bu ərazidə dağı ovub, belə deyim, yol çəkiblər. Və bu yolda ümumiyyətlə xüsusi yerlər var ki, o yollarda ümumiyyətlə ağırlığa görə avtobuslar insanları düşürdülər və həmin o yolları insanlar piyada keçirlər. Çox bütün haradasa 1-2 kilometr, 3 kilometrə yaxın ərazidir. Bir böyük bir dağın içini ovublar. Mesaj nədir burada? Əsas önəmli olan mesaj odur ki, bəzən qarşınıza dağlar çıxacaq belə. Siz yolunu tapıb bu dağları belə deyəcəksiniz ki, pes etmək istəyəcəksiniz. Amma bugünkü öyrənəcəyiniz mindset var. Startupda da öyrəndik. Startup mindsetində, entrepreneurship mindsetində də
Bu mindset size kömək eləyəcək ki, belə dağları, qarşınıza belə dağlar çıxanda onu necə ovub, necə keçməyi. Yəni belə qıraqdan baxsanız bəlkə də texnologiya bunu belə görməsəydiniz, bu dağdan yolun necə keçəcəyini bəlkə sağlığınıza gətirməzdiniz. Yeri gəlmişkən məsələn İsveçrədə də İtaliyaya gedən yol var. O da bax belə dağın belə deyim də dağın ətəyi ilə belə bu şəkildə ovub tunellər düzəldiblər. Mesaj budur bugünkü mesajımız və bunun haqqında öyrənəcəyik. Necə olur ki, bunun bu mövzu bizi belə bir yollara, belə bir mindset-i qurmağa kömək edəcək. Hospitality Insight bildiyiniz kimi ümumiyyətlə qonaqpərvərlik belə deyim, qrupuydu. Biz ümumiyyətlə bu restart kampaniyasını başladığımızda ümumiyyətlə dedik ki, gənclərimiz, tələbələrimiz ki, universitetlərdə belə soft skills, hard skills-lər öyrənmirlər. Necə eləyək? Peşəkarlarımızı, hansı ki o peşəkarlar vaxtı ilə əziyyət çəkiblər. Mən də onların içində olmaqla, özümü çox peşəkar saymasam da, çox çətinlik çəkmiş. Universitet dönəmində imla yazmaqdan keçib ömrümüz. Yəni, müəllim olub, gəlibdir, bizə yazdırıbdır, sürətlə yazdırıb. Elə dərs, iqtisadiyyat dərsi hələ də yadımdadır. İqtisadiyyat dərsində otururdu. Müəllim iqtisadiyyat kitabını otururdu, bizə yazdırırdı dərsdə. Yazırdım, axırda pes edirdim, dedim, axı bu nəyə gərəkdir? Yəni, bu yazmaq mənə, bəli, xəttim bəlkə də düzələ bilər. Bəlkə larlər kəlməsini polis nazabla əvəz edir. Amma o ümumilikdə mənə hər hansı bir benefiti yoxdur. Yəni, vaxtımı boşu-boşuna xərcləyir. Belə şeyləri öyrədən yox idi bizə. Ona görə, yəni, biz bu yolu keçdiyimizə görə mən, Rəşad bəy və ümumiyyətlə başqa mütəxəssislər ki, biz dəvət eləmişik, onlar da bu yolları mütləq şəkildə həyatlarının hər hansı bir qismində keçiblər. Xaricdə təhsil almışıq, çalışmışıq əlimizdən gələn eləyək ki, geri dönüşdə ən azından vətənə, millətə xeyirli bir şeydir. Yəni biz burada günün sonunda fame arxasınca deyilik, hər hansı bir təmənnə arxasınca deyilik, çalışırıq ki, tələbələri, gənclərə maksimum şəkildə xeyir verək. Ondan dolayı hər zaman qeyd etdiyim bir dənə məqam var, paylaşın ki, hər gəncə ulaşsın. Çünki ümidvaram ki, there is definitely someone there who definitely needs this kind of information. Ondan dolayı hər zaman neynəyəcəyik? Paylaşacağıq, burada paxıllıq içimizdə olmayacaq, daim çalışacaq ki, hər kəs ulaşsın. Qonşumuz da bəlkə Məmməd adında bir oğlan var, o da eyni çətinliyi çəkir, o da belə bir şeylərə bacarıqları görüb öyrənmiş olsun. Deməli, mövzumuz bu günləri Rəşad bəylədir. Rəşad bəy haqqında qısa məlumat verəcəm. Gerisini Rəşad bəy öz gözəl peşəsi ilə əlaqəli qrup başında olduğu şirkət haqqında məlumat verəcək. Rəşad bəy ATL qrupun CEO-sudur. Xaricdə təhsil almış peşəkarlarımızdan birisidir. Mən maksimum şəkildə çalışıram ki, yerli peşəkarlarımıza da dərin hörmətim var. Bacardığım qədər xaricdə səs salmış Azərbaycan. Çünki həmişə nə qeyd edir, nə deyirik biz? Biz deyirik ki, bizim ermənilər belə qabağa getdi, belə elədilər, onlar elə elədilər, xaricdə belə tanınırlar, xaricdə milyon dollarlıq şirkətlər çıxardıblar. Bizdə niyə yoxdur belələr? Bizdə niyə yoxdur? Çünki işıqlandırmırıq. Belə insanları cəmiyyətdən söz verilmir və yaxud da ki, verilirsə də az verilir. Ondan dolayı maksimum şəkildə xaricdə oxuyub, ölkəyə gəlib xeyir vermiş peşəkarlar mən buraya dəvət eləmək istəyirəm ki, maksimum şəkildə mindset tamamilə qərbi həmişə istəyirik. Biz istəyirik ki, qərbdən nə söyləmək. O mindseti bizim ölkəyə gətirsin ki, Rəşad bəy də onlardan birisidir. Şəxsinə çox təşəkkür edirəm bu günlərin Rəşad bəy gəldiyinizə görə, zamanınızdan ayırdığınızə görə. Bilirəm ki, yəni çox məşğulsunuz. Ümumiyyətlə, CEO həyat tərzinə baxdığınızda, oxusanız kitablarda siz, əziz iştirakçılar, nə dərəcədə time to time, yəni hər dəqiqəsini belə hesablayıb time management-i maksimum şəkildə eləməlidirlər ki, boşluq qalmasın və gündən maksimum produktivit alınsın. Ondan dolayı Rəşad bəyə təşəkkür edir. Demək, ATL Group özü informasiya texnologiya şirkətidir. Marketing servisi də verirlər. Ümumiyyətlə, daha çox IT tech company kimi belə deyə bilərəm. Mən öz şəxsi təcrübəmdən belə komplement olaraq demirəm Rəşad bəyə. Mən səhifələrinə baxdım, izlədim. Mən açığı gözləmirdim belə bir şirkət Azərbaycanda var ki, yəni mindset-i, düşüncə tərzi, işləmə mexanizması, ofisin bəzi şəkillərini gördüm. Çox həqiqətən də özümü bəzən startup yerində olan şirkətlər ki var, onlar kimi bir ofis qurumu var və ümumiyyətlə verilən servislər də bu şəkildədir. Rəşad bəy, sizi salamlayırıq. Biz bu günləri, deməli, sizə sözü verməmişdən qabaq, Rəşad bəy, xırda bir xatırlatma eləyəcəm. Deməli, biz bu günləri ümumiyyətlə bu qaydalara hər kəs hamı bilir artıq. Gözəl bir stəkan çay və kofenizi alırsınız, əziz yoldaşlar. Oturduq, Rəşad bəy bizi bir 40 dəqiqəli baxacaq təqdimata. Suallarınız olarsa chatbox-a eyni zamanda təkrar etməmək üçün, zamanı çox almamaq üçün tez keçirəm buranı. Hər hansı bir sualınız olarsa, notunuz olarsa, komentiniz olarsa chatbox-a yazırıq. Səssizdə də hamı axışı qorumaq üçün.
Sözü Rəşad bəyə veririk. Rəşad bəy, mən sizi co-host olaraq elan etmişəm. Ekranınızı istəyirsinizsə paylaşa bilərsiniz. Əgər təqdimat edəcəksinizsə, ümumiyyətlə sizdədir yəni. Salamlayıram sizi bir daha. Necəsiniz? Sağ olun. Salamlayıram mən də hər kəsi. Eşidirsiniz məni? Bəli, eşidirik. Çox gözəl. Təşəkkür edirəm dəvət etdiyiniz üçün. Mən birbaşa hələ skrini... Paylaşırsınız. Share screen olmalıdır orada. Okay, super. Hı-hı. Ağlatın. Güzel. Okay. Bir daha teşekkür ederim hamını. Bugün geldiği için. Ben çalışacağım. İlk önce Hüseyin deyim, ben nelerin üzerinden gideceğim, hansı meseleleri cover edeceğim. İlk etapta özümü ve background'ımı təhsildən başlayarak daha sonra kariyere geçeceğim ve daha sonra da sırf bugünkü mövzumu entrepreneurship'da en vacip olan amilleri nelere nəzərə almaq lazım, nelerin üzerinden keçmək lazım, nelere fokuslanmaq lazım, onları qeyd edəcəm. Xahiş edəcəm ki, hər hansı bir sualınız varsa verməkdən çəkinməyin. Bu maliyyə ilə bağlı ola bilər, management ilə bağlı ola bilər, insanların seçimi ilə bağlı ola bilər, personal da ola bilər. Bizdə şirkətdə ümumiyyətlə belə bir transparency var. Hətta bizdə iclasların notlarını belə daxil internal paylaşırıq ki, şirkət əməkdaşları bilsinlər, biz şirkətin rəhbərliyi hara gedir, məqsədlər nədir, hədəflər nədir və s. Təhsilimdən deyim ilk öncə. Mənim 32 yaşım var və Azərbaycan Bakıda məktəbi bitirdikdən sonra 17 yaşında mən İngiltərəyə yol aldım. İngiltərədə ilk öncə foundation program oxudum Brighton şəhərində. Daha sonra isə qəbul oldum City University Cass Business School. Orada mən oxudum a bachelor's degree in business studies and marketing. Amma təhsilimi davam etdirəndə təbii ki, hər yay Bakıya qayıdırdım. Hər yay mən internship-lər götürürdüm. Bəziləri 2 həftə çəkdi, bəziləri 3 ay çəkdi. Amma hər biri mənə gələcəkdə töhfə verə biləcək industriyalar idi. Orada dövlət qurumları da var idi, orada bank da var idi, beynəlxalq alıcı şirkəti də var idi, logistika şirkəti də var idi. Orada mindset o idi ki, mən gələcəkdə, çünki bilirdim ki, mən nə vaxtsa entrepreneurship, yəni sahibkarlıq fəaliyyətim olacaq, interakt edəcəyim industriyalarla birbaşa tanışlığı başlatmışdım. Təhsilimi bitirdim, bachelor's degree-ni alan kimi son imtihanımla Bakıya uçuş vaxtı arasında 4 saat var idi, çünki Bakıya qayıdıb işləməyə başlamaq istəyirdim. Amma təhsili hələm də davam etdirirəm, öz üzərimdə çalışıram, executive kurslar adətən götürürəm, insiyatda kurslar götürmüşəm, executive school-da Stanford-da götürdüm, maliyyə və strategy and innovation və s. Yəni bu davamlı olaraq gedir. Əgər soruşsanız ki, tələbəçilik dövründə ən böyük peşmançılığım nədir? Maliyyəni yaxşı oxumamağım demək olar ki, ən böyük peşmançılığım. Qarşınızda gördüyünüz ATL qrupa aid olan şirkətlərdir. Deməli, bəziləri rənglidir, bəziləri qaradır. Onların da üzərindən keçəcəm. ATL qrupa başlamadan mən çalışırdım, ilk işim
Bankın şirkətində PepsiCo məhsullarının Azərbaycan distributorluğunda çalışırdım. Orada satış üzrə menecer idim. Daha sonra da satış rəhbəri. Bizim işlədiyimiz markalar nə idi? Bizim işlədiyimiz markalar yağ sokları, Fructovisat, Jaffa kimi brendlər, Troika Energy və s. kimi markalar. Sultan Su vardı Litvadan. Biz balıq konservaları gətirib Azərbaycanda satırdıq. Və s. Bakı üzrə 7000 satış məntəqəsi ilə çalışırdıq və regionlarda da hər birində də bizim distributorlar var idi. Mənim 21 yaşımda artıq rəhbərliyim altında 120 nəfər çalışırdı. Həmin o 120 nəfərlə də biz həmin o produksiyanı Azərbaycan bazarında satışını reallaşdırmağa çalışırdıq. Orada mən bir il yarım təqribən çalışdım. Birinci ilin sonunda artıq mən düşünürdüm ki, mən nələr edim, hansı istiqaməti seçim, nə formada bir iş qurum və s. Ağlıma iki fikir gəlmişdi. Biri 118 xidməti idi, ikincisi isə ATL Consulting. Hər birini təqribən eyni anda launch elədim. 118 xidməti nə idi? Bildiyimiz o Türk reklamlarında da görürük, bilinməyən numaralar servisi. Eyni zamanda onu UK'də də öz ona oxşar şirkət vardı. Hər bir yerində də, yəni 118 rəqəmlə bağlı bir şeydir. 24/7 çalışan bir call center qurduq, telefon üzərindən xidmətlər başladıq, bilinməyən nömrələr, pizza sifarişi, taksi sifarişi. Bu 2011-dən gedir söhbət. Hələ ki iPhone-ların bazarda hələ penetration çox güclü deyildi və ümumiyyətlə internet üzərindən xidmətlər də tam başqa konjunkturdaydı. Yəni həmin moment 118-in müəyyən bir aktuallığı var idi. Gün ərzində 5000, 10000, 15000 zənglər qəbul edirdik. Amma bir il fəaliyyətdən sonra gördüm ki, bu iş mənim bu işə həyatımı həsr eləməyi məcbur edir mənə. Çünki 24/7 çalışır, daima problemlər çıxır, daima texnoloji olaraq məsələlər formalaşır və eyni zamanda da bizim seçdiyimiz qiymət politikası tam olaraq düzgün deyil. Onun üçün mən şirkətin bir hissəsini competition-a satdım, bir hissəsini saxladım, hardware-i saxladım, software-i satdım, belə bir mexanizm elədim və çıxdım o işdən. ATL Consulting isə yaratdığım, hələm də davam edən marketing və project management üzrə konsultasiya xidmətlərini göstərən şirkətdir. Eyni zamanda onu qeyd edim ki, mən Azərbaycan Project Management Asosiasiyasında vitse-prezidentəm və bu mənim ikinci ixtisasımdır. ATL Consulting-də işə başlayanda mən çox professional əməkdaşlar, komanda yoldaşları dəvət elədim və biz başladıq nəinki öz xidmətlərimizi satmağa, eyni zamanda da müxtəlif industriyalarla interaction başladı bizdə. Consumer Electronics-dən, Manufacturing-dən, satışdan, beynəlxalq, local, Gürcüstanda bizim layihələrimiz oldu, Bosniyada layihələrimiz oldu və s. Və o qədər interaction yarandıqda müxtəlif opportunity-ləri mən görməyə başladım. Gördüm ki, okey, falan bazarda falan imkanlar var, falan industriyada falan boşluqlar var, Bakıdan gedib. Bakıda qayıtmanın əsas məqsədi də o idi ki, mən 2011-2010 dönəmi Azərbaycan mənim bir boom yaşayırdım. Mən də o boomun bir parçası olmaq istəyirdim. Və biz təsis etdik ATL Electronics-i və ATL Tech şirkətinə. Burada ATL Electronics məişət texnikasını satan şirkət idi. 2012-2020 illərində fəaliyyət göstərir və fəaliyyət dövründə 100 milyondan artıq, 100 milyon manatdan artıq satış reallaşdıran şirkətdir. Biz çalışırdıq Yaponiyanın Sharp brendi ilə və Çinin Midea brendi ilə. Ölkə üzrə distributorlarıydıq və bu ilə kimi biz o fəaliyyətimizi davam etdirirdik. Niyə davam etdirmədik? Çünki artıq marjinallıq düşməyə başlamışdı 2015-dən bu yana. Həm devalivasiya, həm daha sonra bizim retailerlər çox böyüməyə başladı. Biz əvvəl, məsəl üçün, Music Gallery kimi, Contact Home kimi və s. kimi şirkətlərə birbaşa satırdıqsa, həmin şirkətlər artıq öz supply chain-ini qurmağa başlayanda bizim wholesaler functionımız başladı marginalitesini itirməyə. Və mən də mənşə texnikası
şirkətindən biraz aralaşıb e-commerce-a investment eləməyə başladıq. Amerika'da bizim şirkətlərimiz var. Wyoming'də registrasiyadan keçmiş 2 dənə web saytımız var orada. Amazon üzərində bizim artıq mağazamız fəaliyyət göstərir və keçən il ərzində, yəni son 18 ay ərzində o 3 platformadan ardasa 1 milyon dollardan çox satış reallaşdırmışıq. ATL Tech isə Azərbaycanın ən böyük software development şirkətidir. Bəli, digər şirkətlər də var, hansılar ki IT şirkətlərdir, hardware satışı ilə məşğuldurlar, müxtəlif inteqrasiya işləri də görürlər, amma ATL Tech işinin 90%-ni software üzərində qurub və 110 nəfər çalışır orada. Ümumilikdə isə ATL qrupda hardasa 300-ə yaxın adam çalışır. ATL Tech 2013-dən bu yana fəaliyyət göstərən şirkətdir və hal-hazırda da ATL Tech-in baş ofisində yerləşirəm. ATL Tech eyni zamanda da bu ilin sonuna kimi Kaliforniya ofisində launch edəcək, San Francisco'da. Biz orada Digital Migration Services göstərəcək, for Cloud Centers o xidmətləri göstərəcək, for Midwest and East Coast Companies. Mühəm bir ekspansiyada planlaşdırıq ATL Tech-a. Hal-hazırda da ATL Tech bizim flagman şirkətdir. ATL Tech-da bizim çətinliklərimizdən də biri bizə lazım olan keyfiyyətdə insan resursunu tapmaq idi həmişə. Çünki ölkədən gedənlər var, universitetdən, məsəl üçün, tam olaraq industriya hazır şəkildə tələbələr məzun olmur, up-to-date informasiya bəzi texnologiyalar üzərindən verilmir və biz təsis etdik ATL Academy-ni. ATL Academy coding school'du, IT school'du. Biz orada həm product ownership haqqında dərslər, təlimlər veririk. Biz orada C# coding dilləri üzrə təlimlər veririk və 2020-ci ildə, yəni yanvarın 1-nə fəaliyyətə başlamışdı. Təbii ki, pandemiya öz sözünü dedi təhsil industriyasına. Amma biz ümidimizi heç də itirmirik. Çox əminliklə bu ATL Academy və Education industriyasında davamlı olaraq fəaliyyətimizi göstərəcəyik. ATL SMS isə 2012-dən yaranan şirkətdir. Sizin telefonunuza yəqin ki, SMS-lər gəlir və banklardan, mağazalardan və digər şirkətlərdən. Çox güman ki, o SMS-lərin çox böyük bir hissəsi bizdən alınıb. Çünki biz hər 3 operatorla çalışırıq və həm notification, həm promotional targeted SMS-ləri müştəri bazalarına yönləndiririk. Burada mənim failure hesab etdiyim 2 dənə layihə var. Biri top kimidir, biri dayanacaq şirkətlərdir. Onlar mən daha sonra üzərindən keçəcəm. Onların niyə failure olduğunu isə biraz detallı izahını verəcəm. Eyni zamanda biz önümüzdəki həftədən yeni bir şirkət launch edirik. Bu yenə IT industriyasına yaxın olacaq bir şirkətdir, amma daha çox hardware services üzərində fokuslanacaq. Belə. Bu mənim 21 yaşımdan 32 yaşıma kimi olan fəaliyyətimdir. Növbəti slayda keçdiyi də mən artıq entrepreneurship-da nələrə fokuslanmaq lazımdır, qarşıma çıxan problemlər nə idi və s. Mən bəxtim çox gətirib o baxımdan ki, mənim ətrafımda çox gətirmişə mentorlar olub. O mentorlardan biri də eyni zamanda universitetdə mənim müəllimim idi. O qayıtdı dedi ki, fəaliyyətindən asılı olmayaraq hər bir biznes dəyər, yəni value yaratmalıdır, yəni value generate eləməlidir. Cash, yəni gəlir isə, onun ölçü vahididir. Bəli, hər bir biznesi biz yaradırıq ki, gəlir əldə eləyək. Amma yadda saxlamaq lazımdır ki, gəlir və cash sadəcə ölçü vahididir. Yəni, sizə də bugün verəcəyim ən vacib dərs odur ki, dəyərə fokuslanasınız. Yəni, bazara sunacağınız dəyər hansı olur? Cash onun sadəcə ölçü vahididir. Why factor dedikdə isə mən nəyə nəzər tuturam? Bəli, anlaşılan və təbii ki, əsas amil bizneslərin yaranmasında gəlir əldə etmək deyəni də təkrarlayıram. Amma cavab verəcəyi sual olur ki, o biznesin yaratdığı dəyəri siz bazara necə çatdıracaqsınız? Və ümumiyyətlə, hansı mesajı çatdırmaq istəyirsiniz?
which will accompany that value. Şirkətin quracağımız sahibkarlıq fəaliyyətinin də identity də çox önəmlidir. Çünki sizin təmsil etdiyiniz value-lar nələrdir, sizin yaratdığınız value-lar, bu bir app-dirsə, bu bir şirkətdirsə, bu hansı bir restoran fəaliyyətidirsə, fərqi yoxdur industriyadan. Orada clear-cut rule olur ki, you try to generate value, which will be quantified in the forms of cash. Fəaliyyət göstərəcəyiz ekosistemi çox gözəl araşdırmalısınız. Yəni, mənim də burada qeyd etdiyim sırf, məsəl üçün, dayanacaq şirkətində bıraxdığım səhv sırf araşdırmanı çox detallı etmədiyimdir. Orada səhvim nədən ibarət idi? Mən dayanacaq ümumiyyətlə fəaliyyət istiqaməti nə idi? Dayanacaq, mən UK-də yaşayandan sonra gördüm ki, orada qəzetlər bespatlı paylanılır. Yəni, dənizsiz metro çıxışında və s. Düşündüm ki, Azərbaycanda da belə bir şey olar. Yəni, biz müəyyən kontent yerləşdiririk qəzetə, qəzeti ödənişsiz paylayırıq böyük tirajda və həmin o qəzetdə biz reklam yerlərini satırıq. Başladıq elə bir fəaliyyəti, ilk tiraj 20 min, həftəli biz o tirajları hər həftə bıraxmağı düşünürdük. Amma nəyi nəzərə almadıq? Onu nəzərə almadıq ki, biz bizə gələn cavablar, yəni satış, requestlərin cavabları bizə bir həftədən çox gec gəldi. Yəni, ikinci həftədə, üçüncü həftədə, beşinci həftədə. Bu da onu gətirib çıxardı ki, biz həftəli yox, aylıq tirajlara keçməli olacaqdıq. Bu da gördüm ki, yəni, il ərzində 40-52 tirajdan biz düşürük 10-12-yə. Bu da rentabilli olmamağa başlayacaqdı. Və mən ilk tirajdan sonra düşündüm ki, mən burada biznes modeli tamamilə dəyişdirməli. Necə dəyişdirmişəm və hansı addımlarla dəyişdirdik, onu daha sonra sizə yəni, izahını verəcəm. Amma yenə fokuslanaq understanding the marketing, the market and the competition-a. Anlamaq lazımdır ki, mövcud bazar pay sahibləri niyə uğur qazanıblar və niyə qazanmayıblar? Ümumiyyətlə, seçdiyiniz sektorda ciddi boşluq varsa, və onda işiniz daha da çətinləşir əslində, deyirsiniz ki, yəni, bundan Bakıda yoxdur, bundan Azərbaycanda yoxdur, yəni, bu deməndə qarşılayacaq bir şey yoxdur. O, bəzən çox bir naivlə bir cümlə olur. Amma niyə yoxdur sualını cavablandırmaq və bəzən heç kim tələsmir. Çünki orada ən sadəsi ola bilər ki, sizin təklifə bazar hələ hazır deyil. Ya da sizin formalaşdıracağınız qiymət təklifi bazarın alıcı qabiliyyətindən daha yuxarıdır. Bunun da cavablarını siz sadəcə də düzgün, detallı market research-dan alacaqsınız. Məsələn, 118 xidmətində bizim yaşadığımız əsasdə problem o idi. Qiymət, təyin etdiyimiz qiymət 0.47 qəpik idi ədəbə daxil. Dəqiqə başı biz hər bir abunəçidən xidmət haqqı alırdıq. Kontrol olaraq çıxırdı, sonra bizə telekomlar üzərindən gəlirdi. Amma həmin dövr üçün bahalı qiymət idi və hər bir potensial müştərinin ödəməyə hazır olduğu bir məbləğ deyildi. Bugünkü dövrdə isə data dövrüdür. Nə qədər bizdə data olsa, o qədər işimiz asan olacaq. Atacağımız bütün qərarlar və addımlar data and research üzərində olmalıdır. Çünki intuitiv qərar vermə artıq onun sonu gəlmişdir. Mən düşünürəm, mənə elə gəlir, mənə bir hissiyyat gəldi, uşaqlar danışdı və s. Bu artıq keçdi, keçmişdə qaldı. Əsas önəmli olan odur ki, sizin gəldiyiniz təhlil, sizin gəldiyiniz nəticə hansı dataya, hansı research və o research nə qədər dolğun aparılıb ondan asılı. Bir sözlə, research well. Yəni, launch etmədən aylarınızı, həftələrinizi, enerjinizi research-a odaqlanmağınızı şərtdir. Siz şəkillərdə, buradakı yəni, prezentasiyada komandanın ATL-ın ətrafında, ATL-ın formalaşmasında olan komandanı görmüşsünüz. Amma yenə də mən bu ilk slide-ı qayıtmaq istəyirəm. Bu şirkətlərin heç birində mən heç vaxt tək olmamışam. Nə yaranmasında,
nə pay sahibliyində. Hər birində bizim əməkdaşlar, bizimlə çalışan komanda yoldaşları həm mənimlə təsis ediblər bu şirkətləri, həm də hal-hazırda da pay sahibləridirlər. Və hər biri də bizimlə hal-hazırda çalışır. Ona görə də don't be a one-man show. Elə bilirsiniz ki, o daima bizim mediada gördüyümüz o dahiyana entrepreneurlər, hamısı təkdirlər. Xeyr, hər bir Steve Jobs'un, Steve Wozniak'ı var. Yəni, ona görə də çalışın ilk günlərdən ətrafınıza çox professional adamlar yaz. Oxuduğum ən yaxşı kitab, sizə də məsələt görərdim onu, Ray Dalio'nun Prinsiplər kitabıdır. Ray Dalio, multi-billionaire, Forbes dəfələrə düşüb, çox king of hedge funds deyirlər ona. Və öz kitabında o komandanın nə qədər önəmli olduğunu deyir. Amma təbii ki, komandanın önəmini deyən yeganə entrepreneur deyil. Ray Prosto sadəcə onun dediyi format mənə daha çox yaxındır. Niyə? Çünki deyir ki, komanda formalaşdıranda siz komandanı yox, relationship-ləri formalaşdırmağa çalışın. Çünki ətrafınıza sizin passion-ı, sizin integrity-ni, sizin işə yanaşmanızı, həyata yanaşmanızı paylaşan, dəstəkləyən və eyni şəkildə düşünən insanlar nə qədər çox olsa, o qədər yaxşıdır. Və istər-istəməz onlarla dostluq münasibətdə qurmaq sadəcə bir bonusdur. Sevdiyim deyimlərdən biri isə, yəni mənim bəzi yanaşmalarım və sizə qeyd etdiyim kimi hər bir şirkətdə mənim partnerim var, mənim equity paylaşıram ilk gündən şirkət həlim fəaliyyətin başlamadan belə. Mənim bəzi dostlarım deyir ki, Rəşad, maaşı verir, işləsinlər də. Belə bir şey deyim və bu deyimim də sırf oyla bağlıdır. Onu da çoxdan eşitmişəm, engrave olunub mənim də yaddaşda və hətta bu yaxınlarda da paylaşmışdım onu. Belə deyir, when people are financially invested, they expect a return. When people are emotionally invested, they want to contribute. Yəni, mən ATL-da nəinki partnerlər, nəinki işçilər və eyni zamanda dostlar qazanmışım. Və həmin o komanda yoldaşlarına biz bir yolu geri, eyni objektivləri paylaşırıq, eyni işi çalışırıq görmək və bir bizdə pool. Amma hər birimizin də öz sahəmizdə knowledge base o qədər dostatışına, ruslar demiş, dərindir ki, bir-birimizə challenge etməyə daima çalışırıq. Sən niyə belə düşünürsən? Məsələn, Rəşad belə bir şeydir, hamı razılaşdı, elə bir şey yox. Bastayan edirəm ki, əgər mən səhv düşünürəmsə, abiksi o fikrimizi deyin, nəyə əsas? Nəyi səhv edirik? Nəyi düzəldə bilir? Nəyi daha yaxşı edə bilir? Çünki mən öz bildiyimi eləsəydim, bəlkə şimdi elə ATL olmazdı. Daha çox dinləməyə başlamışam ilk günlərdən. Çünki həmişə bilirdim ki, mən 20-23 yaşında yer məndən mənim yaşım qədər experience olan əməkdaşları hayr edirəmsə, daima onları qulaq asmam, çünki mənim yaşım qədər olan experience var. Entrepreneurship bəlkə də deyirlər ki, bu adamda var ya, yoxdur. İnanırım ki, siz əgər düzgün xronoloji addımlarla getsəz, elə də böyük fərq etmir. Həmin o qeyd etdiyim iş yoldaşları olmaz şərt isə hər bir fərdin işə dəyər qatması. Yəni, yenə də bu added value və ümumiyyətlə value sözü bu prezentasiya üzərindən keçəcək onu. Job description-da qeyd olunan işlər, məsələn, siz sabah hansı bir sahəkarlı fəaliyyətindən başlayacaqsınız və job description təyin edəcəksiniz hər hansı bir əməkdaşa. Sadəcə oradakı qeyd olanları reallaşdırmaq kifayət deyil. Ekstra səy göstərən komanda üzvləri, komanda yoldaşlarınız zamanını, enerjisini, emotionunu yatıran daima added value gətirəcək. Onun üçün də siz öz yanaşmanızı daima sərgiləməlisiniz ki, onlar da görsünlər ki, siz onlara qarşı necəsizsə, onlar da sizə iki qat o formada yanaşsınlar və işə qarşı. Bir də onu qeyd edim ki, fərqi yoxdur siz hər hansısa bir partnership başlayırsınız, fərqi yoxdur siz hər hansısa bir
sahibkarlıq fəaliyyətiylə başlayacaqsa və komanda yığırsa ətrafınıza heç bir fərq yoxdur. Əsas odur ki, hər bir şəxs stakeholder orada onun müəyyən bir job description olmalıdır. Müəyyən bir vəzif öhdəlikləri, yəni clear understanding of jobs and responsibilities olmalıdır. Əgər o yoxdursa, pastayanla, yəni daima münaqişələrə belə deyək də margin var. Onun üçün də anlaşılmalıdır ki, okey, Rəşad, sənin vəzifən nə idi bu işdə? Vurğun, sənin vəzifən nə idi bu işdə? Arif, sənin nədir vəzifən bu işdə? Amma anlasın ki, hamı da bir-birindən expect eləsin öz öhdəliyini. Növbəti toxunmaq istədiyim məqam roadmapdır. Roadmap nəyi nəzərdə tuturam? Bu, fərqli tool-lar üzərindən ola bilər. Fayl ola bilər, whiteboardda, divarda bir yazı ola bilər, kağızla, rüçkənlə, fərqi yoxdur. Əsas odur ki, roadmap orada nələr olmalıdır? Vaxt, tasklar, objectives, qollar və tasklar kimlərlə assign olunub və kimlər onu nə vaxt təhvil verəcək, fərqi yoxdur. Partnerdə, entrepreneurdə nə vaxt onu reallaşdıracaq, kimi bir təsvir edən bir fayl olsa əla olar. Orada da qeyd olunmalıdır, yəni dedim ki, zaman, vəzifə öhdəlikləri, task bölgüsü və kimlərə assign olunub və nə vaxt bitəcək. Ki, siz biləsiniz ki, year one nələr baş verəcək şirkətdə, year two nələr baş verəcək şirkətdə və year three. 5, 4, 10 kimi rəqəmlərə səsləndirmirəm, çünki Azərbaycan reallığında 5 illik strategiya qurmaq biraz çətindir, çox volatil makroekonomikada yaşadığımıza görə həm currency riskləri var, həm social riskləri var, həm political riskləri var. Ona görə bir çox şirkətlər, yəni Azərbaycanda strategiya planlaşdırılır, 3-də dayanırlar. Amma bunu hər il etməyimiz şərtdir. Fərqi yoxdur. Siz entrepreneurship-dən əvvəl hər hansısa bir şirkətdə rəhbər pozisiyada və hər hansısa bir pozisiyada çalışsanız, o çox önəmlidir ki, siz o roadmap-ınızı biləsiniz. Make realistic and achievable goals. Orada yəni utopik, mən Azərbaycanı belə ələ alacağam, bu bazar mənimdir, yəni, ilk ilimdə bazar payım 90%. Yəni, orada biraz realistik danışmaq lazımdır. Müxtəlif metodikalardan istifadə edə bilərsiniz, online tool-lardan istifadə edə bilərsiniz. Biz, məsəl üçün, kommunikasiyalar üçün şirkətdə Slack istifadə edirik, task delegation üçün ClickUp istifadə edirik, bir çox şirkətlər Monday.com istifadə edir. Yəni, tool-lar çoxdur, çoxsu da ödənişsizdir. Yəni, onlardan istifadə etməyə çəkinməyin. Mənim, məsəl üçün, öz təcrübəmdən deyim, mənim şəxsən elə bir failim var və bir whiteboardum var. Həmin o failda mən Rəşadın özünə qarşı qoyduğu hədəfləri qeyd eləmişəm. Yəni, illik, 5 illik, 10 illik. Özümə dairsə, mən 15 illik, 20 illik yaza bilərəm orada. Ki, yəni, bu yolun sonunu bir formada görəm. Orada bölgə aparılıb gündəlik tasklara. Mən hətta bilirəm ki, müəyyən günlərdə mən nə edəməliyəm. Və həmin o whiteboardumda da o taskları reallaşdırmaq üçün özümə gündəlik tiplər qeyd eləyirəm orada. Üçün, Rəşad falan şey yaddan çıxdı növəmək. Bugün biraz effort artır. Belə çox sadə mesajlar qeyd edirəm. O da o board da mənim evimdədir. Hətta öz blogumda qeyd etmişəm o Glassboard-dan bağlı. O mənə şəxsən çox kömək edir. Fikirləşə bilərsiniz ki, Rəşad, buna robotik yanaşmadır. Yəni, gündəlik olaraq bu taskları, yəni checklist kimi edirsən. Yox, artıq eləmirəm. Çünki vərdiş halına düşüb. Əvvəl, bəli, gündə girdim, Ərəş, bunu elədim mi? Amma artıq vərdiş halına düşdüyünə görə orqanik olaraq mən o yolu gedirəm və gündə mən o faylı açıram. Bugün necə oldu, həftən sonu necə olacaq, kimi artıq belə bir pressure yoxdur üzərimdə. Risk and execution challenges haqqında danışmaq istəyərdim biraz. Research elədiniz, roadmap elədiniz, eyni zamanda potential riskləri də anlamalısınız. Müəyyən sahibkarlıq fəaliyyətlərinin qarşısında legal risklər var, müəyyən fəaliyyətlərin qarşısında competition-dan bağlı, technological və s. Yəni, bütün riskləri çox açıq və aydın anlamaq lazımdır. Universitetdə yəqin ki, sizə SWOT analizlər, 4P-lər çox verirlər.
Deyirsiniz ki, mənə lazım olmayacaq. İnanırım ki, sizi həmişə lazım olar. Həmişə, yəni o da bir vərdişə çevrilir artıq. Onu daima siz implement edirsiniz. Yəni SWOT-u belə bunu çəkdiniz, grafı çəkməsəniz, siz artıq analiz edirsiniz ki, okey, burada strengths nədir, weaknesses nədir və s. Aslında o riskləri analiz etmə çox önəmlidir. Hər kvartal, hər 6 ay, hər il. Yadınızdadırsa, burada mən Topkimi şirkətini qeyd elədim. Topkimi bilməm, yadınızdadır yoxsa yox. ATL qrupa dair 2 dənə food and beverage industriyasına dair 2 dənə şirkət var idi. Biri Əjdaha Dönər, biri də Topkimi Burgers. Əjdaha Dönər hal-hazırda fəaliyyətdədir. 2016-dan başlamışıq. 10 artıq şöbəsi var və pandemiya bizi biraz yavaşlatmasaydı, biz 2021-ə doğru, artıq 22 filiala doğru gələcəkdik. İndi biraz pace-i aşağı saldıq. Çünki bazar hərəm calibration gedir bazarda. Topkimi isə burger restoranı idi. 3 dənə location var idi. Amma failure oldu. Failure niyə oldu? Onu da deyim sizə. Çünki biz bəzi riskləri düzgün analiz etməmişdik. Location-da cüzi səhv bıraxmışdıq. Amma ən önəmlisi, ilkin müştərilərin feedbackini çox önəmsəmirdik. Biz elə bilirdik ki, yəni biz açdıq, doğru dillə desək, obyekt partdir, həmişə belə olacaq bir honeymoon belə sindrom yaşadıq ki, bundan sonra həmişə belədir, super uşaqlar. Bir dənə feedback ignore elədik, iki dənə, üç dənə. O feedbacklar da artıq getdikcə böyüməyə başladı problem şəklində. Və bir də ayrıldıq ki, okey, trafik düşdü, şikayətlər çoxaldı və biz nə etdik bu dövrdə, heç nə də sevinə-sevinə gəzdik. Amma ilk launchın ilk aylarında customer feedback çox önəmlidir. Onun maksimal dərəcə tez qavrayıb, tez hissələməz ki, yəni, feedbacklər nədir, mən bəlkə pivot edeyim burada, bəlkə konsepti dəyişim. Topkimdə biz onu neglect elədik, ignore elədik və onun da nəticəsi oldu ki, proyekt hal-hazırda fəaliyyətdə deyil. Bu da mənim kariyeramda failure-lərdən biridir. Amma dayanacaqda elədiyimiz pivot çox uğurlu oldu. Bir tirajda başladıq, birinci tirajdan sonra da stop elədik və mən Bakı, Sumqayıt, Bakı, Ələt trasslarında 40 ədəd billboard satın aldım. Və 2012-dən 2018-ə kimi həmin o billboardları icarəyə verdim. Həm dayanacaqda ilkin investisiyana mən geri qaytardım. Eyni zamanda da həmin o billboardları etdiyim investisiyana. Amma operasyon olaraq o mənim biznesimdə, o mənim gündəli işimdə öz əksini tapmırdı. Çünki billboardları durub, sadəcə hər ay orada müəyyən transaksiyonlar olurdu və s. Yəni, pivot-ı vaxtında elədik, problem böyümədən mən ümumiyyətlə biznes modeli dəyişdim və fəaliyyəti dayandırdım və konvertasiya elədim başqa şey. Yəni, bunu eləmək, çəkinmək lazım deyil. Çünki nə qədər bunu gec eləsəz, onun fəsadları o qədər də böyük olur. Bəzən vaxtında eləmək məqsədə uyğun. Sonda olaraq fans haqqında deyim sizə. Nəyə nəzərdə tuturam burada? Bilmirəm, baxmısınız yoxsa yox. Jerry Maguire filmi var idi. Biraz köhnə filmdir. Mənim daha çox yaş diapazonunun baxdığı filmdir. Orada bir dənə məqam olur. Telefonla danışanda deyir ki, show me the money. Show me the money çox önəmlidir. Çünki onun arxasında çox böyük bir planlama durur. Mən başlayanda dedim ki, value generation equals, cash is the form of calculating value. Amma ondan əvvəlki edəcəyimiz planlama, financial planning işin ən önəmli hissəsidir. Və mənim də ən böyük peşmançılığından biri odur ki, mən vaxtında marketing qədər financial knowledge üzərində fokuslanmadım. Maliyyə statusu ilk öncədən bilməlisiniz ki, çünki biznes nə qədər maliyyə tələb edəcək, yatırım stadiyasında və daha sonra operation hissəsində nə qədər tələb edəcək, onu da anlamaq lazımdır. Belə bir bəzən sahibkarlar olur ki,
okey, mən apreldə launch edirəm biznesi, mən artıq iyunda gəlirlə, nəinki biznesi dolandıracam, hətta özüm də dolandıracam. Bu biraz yenə də utopik səslənə bilər bəzi industriyalarda. Çünki CAPEX və OPEX'i düzgün anlamalısınız ilkin stadiyalarda. Siz anlamalısınız ki, biznes ilk ayından gəlir gətirməyə bilər, ikinci ayından da gətirməyə bilər, çünki bu customer feedbacklərdən sonra siz müəyyən şeylər dəyişəcəksiniz. Siz launch edirsiniz hər hansı bir proyekti, sizin operation expense hər hansı bir formada 6 aylıq nəzərə almalısınız ki, gəlir gəlmədən mən bu biznesi ayaqda saxlaya bilərəm. Eyni zamanda anlamaq lazımdır ki, ilk gündən bu iş çox da gözlədiyinizi və bəkləntilərinizi qarşılamaya bilər. Həmin moment ruhdan düşmək üçün çox tezdir. Çünki yenə də stres testləri eləyirsiniz, yenə də anlamaq istəyirsiniz ki, okay, mən nəyi harada səhv elədim. Mənim məsəl üçün desəb fikirəş atmış, o minəməni deyirsən, amma sən burada necə oldu? Yəni bu şirkətdən formalaşdırmada investisiya necə oldu? Yəni onlar 21 yaşında və s. Bəzilərində mən investor cəlb elədim. Bəzilərində məsəl üçün ATL Electronics-ə mən investment cəlb eləmişdim. Bəzilərində mən şirkətin gəlirindən başqa bir şirkətə investisiya etmişəm. Bəzilərində isə mən bir şirkət dağılandan sonra digər şirkətin formalaşmasında həmin o resurslardan istifadə etmişəm. Töz, hər birində sxem başqadır. Sadəcə orada planningi düzgün aparandan sonra pre-launch, post-launch artıq müəyyən məqamlarda kreativ olmağa imkan yaranır. Liquidity for OPEX çox önəmlidir launch stage-ndən sonra. Bir dənə də bir şey qeyd etmək istəyirəm ki, Rəşad, deyə bilərsiniz ki, Rəşad, sən çox sadə danışırsan. Burada biz terminologiya, belə şeylə, formulaları heç nə görmədik. Çünki əslində çox sadədir. İndustriyanı araşdırırsınız, capability-ni araşdırırsınız, müəyyən metriklər və hesablamalar qoyursunuz ortaya, taskları bölürsünüz, komanda formalaşdırırsınız və hamı onboard-dursa, hamı pozitiv, pozitiv, yəni intuitiv qərarlar vermirsə, data-centric management qurursunuzsa, işinizin uğurlu olma şansı çox yuxarıdır. Bəli, artıq bəli, 2005-də, 2011-də investisiya cəlb etmək mümkündən qat-qat çətin idi, amma indi daha asandı. İndi financing tool-lar daha çoxdur, industriya və ümumiyyətlə ekonomik buna daha hazırdır və s. Sonda onu deyim ki, passion çox önəmlidir işdə. Emotionally invested və passionla işə yanaşmaq çox önəmlidir. Amma daha düzgün söz sizin kollegalarınız, həm investorlarınız, həm də partnerlarınız görməlidirlər ki, Rəşad, Ceyhun, Aytac, Həsən Əli entrepreneurdursə, onun nəinki passionı var, amma pragmatik düşüncəyə və analiz edib düzgün qərarlar qəbul etmək bacarığı var. Bu çox önəmlidir. Bunu əgər sizdə sizin əməkdaşlarınız, partnerlarınız, investorlarınız görsə, o ability, o capability ki, okay, analiz edir, qərar qəbul edir, inanırım ki, sizə sizin entrepreneurial journey-iniz daha da rahat getmək şansı çox olacaq. Bir də ən sonda onu qeyd edim ki, burada ilk slayda qayıdıram, bu şirkətdən formalaşmasında Rəşad heç vaxt tək olmayıb. Buradan yəni də komanda yoldaşlarıma, partnerlarıma, investorlarıma, mən son 11 illik, 12 illik kariyerimda mənə kömək edən hər bir şəxsə təşəkkürümü bildirirəm. Və onu da qeyd edim ki, bura Azərbaycandır deyib, burada bu iş olmaz, heç də keçməyin. İnandırım ki, sizi nə vaxtsa bizim ofisimizə yolunuz düşsə, City Point tərəfdən keçsəz, gəlib məni soruşub, mən axtara bilərsiniz, ofisi göstərə bilərlər sizə. Görəcəksiniz ki, Azərbaycanda necə ekosistemlər qurmaq olar, necə corporate culture-lar qurmaq olar və stereotipləri necə qırmaq olar. Təşəkkür edirəm,
Suallarınız varsa chatbox'a yazabilirsiniz. Her birini cevaplandırmaya çalışacağım. Yine de limit yoktur. Ben bu sualı vermeyeyim, bu sualı vermeyeyim. Teşekkür ederim. Süper, teşekkür ederim Reşat Bey. Hakikaten bence çok sade, kısa tokunduk mevzulara. Çünkü yine dediğimiz gibi Reşat Bey'in de gelettiği gibi. Biz burada ilk başlangıcından, ilk startın ilk təlimindən itibaren çok terimlerden sizi yormak istemedik. Bazı terimler var ki onları biz günün sonunda size restart təlimlerinden snapshot vermek istedik. Snapshot ne olur? Snapshot kısa xulası. Ümumilikdən eagle view deyirlər ona. Yuxarıdan baxmaq ki, bir məsələni launch eləmək üçün hansı əsas keylərə baxmaq lazımdır və əlbəttə ki, günün sonunda kitablardır və ümumiyyətlə resurslara yələnə bilərsiniz. Bəzi terimlər var ki, ümumiyyətlə yetişməmişsiniz, artıq sizə o artıq səbəb oldu ki, bu prezentasiya siz onu araşdırıb öyrənə bilərsiniz. Bəziləri üçün ümumiyyətlə bəlkə tətbiq etməyəcəksiniz, bəzilərinə həqiqətən çox ehtiyacınız olacaq. Ondan dolayı, yəni mən özəlliklə də təlimçilərlə danışanda da istəyirəm ki, yəni maksimum şəkildə öz təcrübələrindən danışsınlar. Çünki həqiqətən çox vaxt kitab oxuyursam 600 səhifə, o kitabdan tətbiq etdiyim bir səhifəcə olur. Ya bəzən də olur ki, bütün kitabın %80-ini tətbiq edəcəyim bir biznes modeli olur. Ondan dolayı bu mövzuda da həqiqətən ən önəmli faktorlardan birisi təcrübədir ki, onun Rəşad bəy özü paylaşdı və ən önəmli hissəsi burada odur ki, biz nə deyirik hər zaman, mənim 21 yaşım var, mən nə edə bilərəm? Yəni, qiyabi şəkildə, əyani şəkildə Rəşad bəy artıq burada görmüş olduğunuz 21 yaşından başlayıb, 32 yaşına qədər necə bir şirkət qrupu yaratmaq olar, yolu bütünlüklə, roadmap-i sizə göstərmiş olur. Mən sual verəcəm, gözəl qeyd etdiniz Rəşad bəy, şey məsələsini özəlliklə də stereotiplərdən Azərbaycanda bunu etmək mümkün olmaz, Azərbaycanda dayı-dayın olmalıdır, yəni belə-belə. Bu ideologiya biraz bizim cəmiyyətdə çox baskı var olduğuna görə, çox vaxtı, yəni hər hansı bir startupa və yaxud ümumiyyətlə hər hansı bir ideyanı reallaşdırmağa can atmırlar. Ondan dolayı gənclərdə də belə şey var, yəni necə deyim, motivation yoxdur və yaxud da hər hansı bir mövzuya, hər hansı bir ideyanı generate eləmək inspiration yoxdur. Yəni, ona belə bir mentorlar da, daha doğrusu sağda solda yoxdur. Çünki yardan çoxsa ya ölkədədir, yardan çoxsa ya xaricdədir. Siz nə məsləhət verə bilərsiniz? Özəlliklə də gənclərə, 20 yaşında tələbə olan bir gənc, cibində məsəl üçün belə deyim, 10 manatı var bu adamın. Yəni biz hamımız o yolu keçmişik də, hamımız o çətinlikləri yaşamışıq. Yəni Rəşad bəy kimi bir adam gəlib webinar verir. Şimdi mənim cibimdə 10 manat var. Mən bunu hardan düşünürüm? Yəni bu mindset-i necə formalaşdırım? Nə məsləhət verə bilərsiniz? Bunu necə eləyə bilsin ki, 21 yaşında və yaxud da ki, 2 yaşlarında universitetə təzə qəbul olan gənclərimiz də var bəlkə aralarında. Neynəsinlər ki, o düşüncə tərzini indidən özlərində formalaşdırsınlar? Fansa çox fikir verməsin. Əlbəttə ki, çox önəmli bir hissədir. Belə deyim. Amma ən önəmli hissələrindən biri əlbəttə ki, nədir? Mindset, düşüncə tərzidir. Rəşad bəy, sizin fikriniz bununla bağlı almaq istəyərdim. Yəni, necə deyə bilərik ki, gənclərimiz daha o mindsetə yiyələnsinlər? Belə cavablandırım. İngilizcə qəşəng bir söz var. Hustle. onun tərcüməsi, bilmem, bəlkə siz edə bilərsiniz. Amma məsələt görərdim ki, core competence nədirsə, yəni həmin o yaş dövründə nədən vəsait və gəlir əldə edə bilərsinizsə, bütün boş vaxtınızı ona həsr edirsiniz. Yes. Slash educationa and re-educationa. Ki core competence-lərin üzərində fokuslanaraq onu amplify edib, belə bir hockey stick yaradasınız öz self-development-da. Onu da nə qədər çalışsanız ki, məsəl üçün də düşünürsünüz ki, yəni digital marketing oxuyub, digital marketingdə mən gəlir əldə etmək istəyirəm və gələcəkdə bu sahədə mən şirkət açmaq istəyirəm. Okay. Ona siz average enerji sərf etsəz, alacağınız rezultat da average alacaq. Amma extraordinary bir hədəf qoyub və işə çox extraordinary yanaşsaz, hustle etsəz, təbii ki, nəticənizdə ona minam olacaq. Belə deyim də, bizdə ümumiyyətlə hədəf qoymaqda məncə, ümumiyyətlə gənc yaşlarından da özəlliklə, məktəb vaxtlarından ümumiyyətlə belə bir hədəf qoyma anlayışı, belə bir şey yoxdur yəni. Tələbələr ümumiyyətlə universitet vaxtından başlayırsan, hara gedirsən, niyə görə bu universitetdəsən, məqsədin nədir, yəni qonşu, nə bilim, Akif dayının oğlu universitetə qəbul olur, filan universitetə, mənim oğlum da qəbul olsun.
düşünce tarzına girdiğine göre üniversiteyi bitirdikten sonra da artık bu şey bu fikirler gelende ucu bilmirsen ki neyiniz. Aslında çok çok önceden bu fikirler formalaştırmalıdır. Bəli, bu burada valideynlerin de bir rol oynuyor. Bizim valideynlerimiz belə deyə de Sovet döneminin dağılmasından sonra belə bir çətin dönemə rast geldi. Yani ailəni saxlamaq kimi belə bir dönemə rast geldiklerine göre biz biraz elə bir parentingdən qral qalmış. Çok da qral qalmamış ama özellikle o hedef koyma meselesinde qral qalmış kimi görürüm. Mesela. Məncə en çok ümumiyyətlə ətrafımızdaki insanları, environmentımızdaki, ətrafımızdaki insanlar, eli insanlar olmalıdır ki, çox önü görən, qabağa gitmək istəyən, inkişaf meyilli, innovativ, startup mindsetində, düşüncə tərzində olan insanlarla ətrafımızı yığmalıyıq ki, bu insanlar sizi qabağa çəkəcək. Keçən dəfə Amerikada keçirilmiş araşdırmada, hər zaman bunu qeyd edirəm, çünki bu çox önəmli bir məsələdir, obezite ilə əlaqəli araşdırmada. Deyir ki, əgər dostunuz yanında, ən yaxın dostunuz, obezite, yani artık çekisi varsa yemekten sizin %52 şansınız var ki, %52 şansınız var ki siz de obez olacaksınız. Bir siz bunu tətbiq etsəz başka şeylere, etrafınızdaki insanlar toksik adamlar olacaqsa, siz de toksik insan olacaqsınız. Eğer etrafınızdaki insanlar hedefi büyük olan insanlar, innovativ startup düşünce tərzində olan insanlar olacaqsa, yani bu mənim canımdır, ciğerimdir, çayxanada bir 10 dəqiqə yani vaxt keçirdən bir o biri seçsə səndən, sən onunla heç bir zaman qabağa getmirsin. Təəssüflər olsun ki, bu reallıqdır. Yani bu mindset'i biraz dəyişmək lazımdır. Mənim sən, buyurun Rəşad. O toxunduğunuz məqam bəlkə də mənim bir neçə universitetdə Bakıda belə bu formatda onlayn yox, amma ada da olub, narxoz da olub. Hər yerdə qeyd etdiyim bir məqam var. Stanford'da, San Francisco'da olanda bir kafede oturmuştum. Yanında bir kişi oğlu yaşında bir olana böyle mentoring geliyordu. Nəsə dostundan soruşdu, girlfriendindən soruşdu, nəm oradan soruşdu, buradan soruşdu. Axırda nəticəyə gəldi yaşlı kişi. Mən də artıq Türkiyə demiş, qulaq misafiri olmuşam. Çox gözəl bir söz işlətdi, elə sizin dediyiniz məqama uğun. Dedi ki, o insanlardan sən uzaqdır. Deyir, niyə? Deyir ki, well, İngilizce deyəcəm bunu. You are the average of the five people you hang out with. Yani, ortalama. 5 oturup durduğun 5 nəfərin orta göstəricisi olacaqsın. Bəli. O 5 nəfər nə qədər influential, nə qədər savadlı, nə qədər educationı çox yüksək və sərə və sərə olsun, sən də o qədər onlarla bir yerdə bir axına girəcəksən. Və sizin o dediyiniz analoji obesity ilə bağlı tam uyğundur. O məsələdə mən də qoşuluram. Süper. Belə bir sual var Aygün Məmmədovadan. Mən bir sualım. Xaricdə təhsil almaq imkanı olmayan, yeni texnologiyaları öyrənmək üçün imkanı olmayan, işləmək və inkişaf etmək istəyən gənclər üçün nə iş görürsünüz? Hər hansı bir sizin məsələn, anladığım qədərində ATL Akademi var, o akademi ilə bağlı məsələn, Rəşad bəy siz qeyd edə bilərsiniz. Bir də qeyd edib ki, xanım, sıfırdan işçi götürüb təcrübə keçib iş öyrətdiyiniz olubmu? Bəli. Mən sondan cavablandırım sualı. ATL'ın çox successful internship proqramı var. 2014'dan bəri biz onu apply edirik. Yəni, müxtəlif texniki biliklərə malik iş təcrübəsi olmayan tələbələri 3-cü kursdan, 2-ci kursdan dəvət edirik. Onlar internshipdən bizə keçirlər və o həmin o internlərdən artıq rəqəmi biz itirmişəm şəxsən. 30-dan çoxu bizdə full-time employment şansı əldə edib. Yəni, bizdən job offerlar alıb. Bəziləri artıq xaricdədirlər, emigrate ediblər xaricə. Yəni, Aygün xanım elə bir experience-imiz olub. Amma xaricdə təhsil almaq imkanı olmayan və yeni texnologiyaya öyrənmək üçün hal-hazırda ən yaxşı dövr yaşayırız. Ya, yaşayırıq daha doğrusu education üçün də. Hal-hazırda Harvard'da MBA oxuyan şəxslər başa düşünmür ki, mən online kursa görə ildə niyə 50 min, 100 min dollar verim? Bəli. Çünki o online tool-lar o qədərdir ki, indi çoxsu da yəni, free of charge-dır. Bəli. Yəni, education-da bəlkə də hal-hazırda tarixdə görünmüyən bir şey yaşayırıq. Bütün library-lər, bütün online kurs platformaları çox şey çox imkanlar yaradırlar self-education üçün. Aygün xanım, sizə lazım olan şey əsas məqam dedication. Əla, mən burada bir şey əlavə edim Rəşad bəyə. Deməli,
Acun Hanım, bizim dönemimizdeki bizim dönemimiz öyle bir dönemiydi ki biz hele internet çağrısında Internet of Things ilk dönemine de az gelmişti. Hele yeni yeni patlama dönemi geçirdi. Ondan dolayı biz fizikli harasa gidip təhsil almaq məcburiyyətindəydik. Rəşad Bey mesela Stanford'a getdi, mən İsveçrədə təhsil aldım. Fərqli-fərqli yerlərdə biz getdik, getməliydi. Yəni elə bir online availability yox idi. Yəni bir ev, zaten Azərbaycanda internetin səviyyəsini özünüz bilirdi. Çox evdə zaten dial-up-la bağlanırdı. Yəni o dərəcədə internet güclü deyildi. Amma hal-hazırda artıq resurslar, Rəşad Bey də qeyd etdi ki, o qədər ətrafımızda çox resurslar var ki, artıq böyük platformalar var, öyrənmə platformaları var ki, oradan girib öyrənə bilərsiniz. Günün sonunda, yəni dərəcədən ziyadə, dərəcə almaqdan ziyadə ən önəmli şey self-educationdır. Bir də özünüzün dedication, yəni qabaqca məqsəd qoyub tullar nələri öyrənmək istəyirsiniz, passionınız nədir, birinci onu müəyyən edin. Onun üçün ayrıca bir dənə webinar olacaq. Restart modullarından əlavə bir dənə tech modul olacaq. Passion və ümumiyyətlə toolsların içində də əlbəttə ki, online harda ödənişsiz təhsil ala bilərsiniz, ödənişsiz kurslara yazıla bilərsiniz. Onun üçün ayrıca bir dənə session olacaq. Onları necə access almanızı sizə orada göstərəcəm. Amma onu əminliklə deyə bilərəm ki, indiki qədər heç bir zamanda həyatımızda belə bir dönem olmayıb ki, resurs bu qədər elimizin altında olsun. Yani düşünün, yani Coursera'nın mobil app-i belə var. Yolda getdiyiniz yerdə podcast'da belə dinləyə bilərsiniz. Podcastlar, nə qədər podcastlar var ki, podcastlardan siz dünyaca tanınmış mütəxəssislər var ki, illərini sərf edib adam, düşün. 30 il, 20 il PhD dərəcəsi alıb da o adam indi podcast üzərindən təcrübəsini yayır. Sən də 20 dəqiqə içində onun podcastını dinləyib onun 20 illik həyatından bir parçanı öyrənmiş olarsan ki, həyatında onu tətbiq edə bilərsin. Bunun haqqında geniş məlumat verəcəm inşallah. Buradan başqa bir suala keçəcəm Asif bəyin. İlk öncə təşəkkür edirəm. Çox sağ olun Asif bəy. Sualım buna ibarətdir ki, top ölkələrdə olan startaplar bizneslərin strategiyalarını Azərbaycanda inteqrasiya etmək və ya Azərbaycanda eynisini açmaq nə qədər effektiv olur? 118-i siz qeyd etmişdiniz, anladım bədərdən. Rəşad bəy. Okey, yaxşı sualdır. Bu sualı cavablandırmadan bir çox entrepreneur mən görmüşəm, hansı ki, görürəm, fan ölkədə, fan texnologiya, falan industriya çox aktivdir, gəlin, onun Azərbaycanı deyil. Anlamaq lazımdır ki, Azərbaycanda 10 milyon əhali var və müxtəlif statistikalara əsasən rəsmi olaraq çalışan, yəni rəsmi olaraq gəlir gətirən 1 milyon yarım vətəndaş var. Yəni bu rəqəmi siz bankingdən də təsdiqinə ala bilərsiniz, statistika.com-dan da ala bilərsiniz. Yəni belə bir konyunkturada hər bir platforma işləyəcəyi deyə qarantisi yoxdur. Çünki bazar çox kiçikdir. Bəzi texnologiyalar üçün, bəzi startaplar üçün. Təbii ki, biz bunu taksidə ya da food delivery-də tam da olsa hiss eləmirik, competition çox yüksəkdir və s. Amma digərlərində çox rahat görünür ki, yəni, market cap o qədər də böyük deyil. Onun üçün də industriyadan asılı Asif mən. Əlbət. Yəni, məncə bir də siz bayaqlarım çox böyük bir şey qeyd etdiniz. Biz də restart modullarında birində qeyd etmişdik. Data based decision making, yəni emotional based decision making-dən biz artıq qopmalıyıq. Yəni, mən düşündüm, Namik düşündü, Vəli dedi. Atam hamıdan yaxşı bilir. Belə bir şey yoxdur. Artıq hər şey database. Yəni, bütün hər kəs artıq o qədər data scientistlərin tələbat yaranıb ki, bütün şirkətlərə, ATL Company-də məsələ success story-lərini məncə düşünəm. Mən from this point of bu tərəfdən düşündüyüm cəhət odur ki, məncə daha çox hal-hazırdakı məşhur trendləri izlədiklərinə görə database decision making prosesidir. Bunu da yəni nə qədər öyrəşdirsəz özünüzə, biz deməli Etibar bəyin bu barədə təlimi olmuşdu. Orada qeyd etmişdi ki, bunu necə öyrənə bilər, bu skilləri necə öyrənə bilər, necə tətbiq edə bilər, datanı hardan əldə etmək olar, onu necə vizuallaşdıra bilər və necə decisionı gətirə bilər. O modulu izləməyinizi tövsiyə edirəm. Bu bir. İkincisi də ki, əlbəttə ki, yəni Rəşad bəyin qeyd etdiyi kimi bəzi modellər var ki, Azərbaycan üçün uyğundur. Bəzi modellər uyğun olmaya bilər. Yəni 1.5 milyonluq purchasing power ola bilən, yəni satış alma power olan bir ölkə üçün bəzi modellər uyğun olmaya bilər, iflas edə bilərsən. Amma bəzi modellər var ki, o məsəl üçün taksiyə 2 manat verib gedə bilən adam onu da qarşılaya bilər məsəl üçün. Amma taksi 2 manat verib yol gedə bilən adam maksimum buna gücü çatır. 10 manatlıq bir servisə almaya bilər. Onun üçün lakşik ola bilər.
Yəni o ölkədən ölkəyə bu bəzi analizlər var ki, siz modelləri bayaqlam qeyd etdiniz. O modelləri elə analiz eləmək lazımdır ölkəyə tətbiq etməmişdən qabaq. Burada bir sual var. Aygün bəy, sizin sualınızla bağlı bayaqki sualın arxasını qeyd etmişsiniz. Onunla ayrıca webinar olacaq. Ora gəlməyinizi şiddətlə tövsiyə edirəm. Orada ümumiyyətlə bütün kursları da hardan necə əldə edə bilərsiniz kursları. Haqqında isə qeyd edəcəm. Bir sualımız ingilis dilindədir. Why USA? How was the US approach came as an idea? Rəşad bəy, what is the right way of investor search attraction in Azərbaycan? Ən anladığım qədərinə investoru doğru düzgün tapmağın yolu necədir və niyə görə Amerikan modelini tətbiq etmişsiniz, belə başa düşdüm. Məncə, fərqən mənim ATL Tech-in US expansion-ından soruşur. Aha. Birinci səhəndə. Onu belə deyim, the decision was financial. Çünki biz 2015-də olan devalvasiyadan sonra portfeldə biz currency riskini azaltmaq üçün dollar gəlirlərinə fokuslanmağa başladıq. Və o strategiyanın bir yönü olaraq biz hal-hazırda ATL Tech-in müştəriləri var Gürcüstanda, Virginia'da, eyni zamanda Virginia USA, eyni zamanda da UK'da. Amma biz e-commerce investment-i də sırf o baxımda elədik ki, bizim gəlirimiz də dollarla formalaşsın, US dollarla formalaşsın, bir portfolio diversification currency baxımından. Eyni zamanda da bizim US-lə traction-ımız var deyə San Francisco Tesla gedib gəlir deyə CTO ilə birlikdə opportunity, yani exposure oradan yaranır. Azərbaycanda the right way for investor search və attraction isə proyektin skopundan və industriyasından asılıdır. Əgər tech-dən danışırıqsa, ona asandıdır. Mən şəxsən investorları tanıyıram, hansıda ki, pastayanla demo daylara gedirlər, pastayanla Azərbaycan high-tech parkında ya da Innolent'da müxtəlif bu platformalarda iştirak edirlər. In search of investment opportunities. Amma təbii ki, orada nə startupların sayı kifayət qədər çoxdur. Aha. Nə də onların belə deyək, bundan öncə yəni prezentasiyada sadaladığım amillərin tamamını izləyib və hazırlayıb, yəni hazır vəziyyətdə gəldiklər çox. Təbii ki, bizim də şəxsən ATL-ın yatırdığı startaplar var. 3 dənə lokal startapa və s. yatırmışıq. Yəni təbii ki, onlar var. Amma istədiyimiz miqdarda təbii ki, deyil. Uğur qazanmışlar da var beynəlxalq arenada. Yəni, 2014-dən bəri bu bir transitionalıq başladı. Onu da qeyd edim ki, ATL Tech Azərbaycanda ilk IT Accelerator'ı co-found eləmişdi vaxtında. Sub.az-dan gedir. Xəzər Ventures-dan bir yerdə eləmişdik. Yəni, ilk Accelerator mərkəzində ATL Tech həm təsisçisi olmuşdu. Müsaadə ilə anladım qədər düzdür. Necə? Vüsal bəylə. Məmməd bəylə. Vüsal 2017-də qoşuldu. Biz elə bir 2017-də çıxandan sonra. Okey. Süper. Belə bir sual var Ayda xanımına. Salamlar. Universitetlə əməkdaşlığa maraqlı olarsınız mı? Tələbələrimizi təcrübə üçün göndərərdi ixtisaslara uyğun. Anladığım qədərinə Ayda xanım Azərbaycan Turizm və Menecment Universitetindən yazır. Universitetlərlə əməkdaşlıqla bağlı və yaxud da hansı bir belə deyim, internship-də, onu da qeyd etdiniz anladığım qədərini, internship-lər götürürsünüz universitet based qədərinə. Bəli, Ayda xan, biz hal-hazırda ADA ilə Ali Neft Məktəbi, Neft Akademiyası ilə və Ali Neft Məktəbi ilə və Texniki Universiteti ilə, vaxtında Qafqaz Universiteti ilə, daha sonra da Engineering Universiteti ilə biz çox sıx əlaqələrimiz var. Daima çalışırıq və hətta bu yaxınlarda bizim digər IT akademiyalarından belə seminarlarımız keçirdi ki, Beynəlxalq Bankın IT Tech Akademisi məzunları ilə biz bir session keçirmişdi ki, hansılarını biz as a potential intern ya da as a potential full-time employee kimi işə dəvət edə bilərik. Yəni, Ayda xanım, qeyd etdiyiniz universitetlə də edə bilərik bunu. Sadəcə orada interest
daha çox bizdə texniki biliklərədir. Yəni software developer, business analytic və s. və s. Amma maliyyə belə deyək də 10 dənə internship launch eləyirsə, onun sadəcə biri və ya ikisi administrativ işlərlə bağlıdır. Daha çox Rəşad bəyin qeyd etdiyim kimi, informasiya və texnologiya ilə bağlı, daha bu trend olan belə deyim də data science, business analysis, e-commerce, marketing. Marketinglə bağlı məsəl üçün Aydar xanım nəsə bir şey eləmək olar bəlkə də. Anladığım qədərində restoran şəbəkəsi, restoranlarla bağlı hər hansı bir biznes modeliniz olarsa məsəl üçün Azərbaycan Turizm Üniversitesi, Azərbaycan Turizm və Management Üniversitesi məsəl üçün hər hansı bir internship planı ola bilər. Bunun yanı sıra başqa maliyyə ixtisası üzrə təhsil alan tələbələr gələcək iş həyatında daha çox hansı istiqamətdə davam etdirsələr yaxşı olardı sizcə? Tomris xanım can sual verib. Təhsil tələbələr gələcək iş. Okay. Maliyyə ixtisası belə deyim, heç vaxt aktuallığını itirməyəcək. Evet. Nə qədər də orada tool-lar yaransa da, nə qədər də alqoritmlər kəşf eləsələr, həm volatility trading üzrə ya da stock trading üzrə maliyyə ixtisası həmişə lazım olacaq ixtisaslardan biridir, bu bir. Amma o sahə üzrə təhsil alırsınızsa, müəyyən nişlərə fokuslanmağınız yaxşı olardı. Nişlər nədir? Valuation ola bilər, trading ola bilər. Yəni maliyyə artıq çox generic və open for public olan bir ixtisasdır. Eyni zamanda mənim ixtisasım business studies. Yəni artıq 6 saatlıq kursa mənim 4 illik təhsilimi, yəni şey salmaq olar. Onun üçün də müəyyən nişə fokuslanmaq lazımdır və orada trending, yəni növbət 10 illə baxsaz ki, hansı industriyal maraqlıdır, siz əminəm ki, cavaba çıxacaqsınız. Yeah. Məncə daha çox predictive analysis, ümumiyyətlə forecasting, gələcəyi görmək. Çünki günün sonunda şirkətlər nə istəyir? Gələcəyi müəyyənləşdirmək, necə olacaq, hansı istiqamət, hansı trendlər. Çünki günün şirkətlərin də formalaşmasının və ümumiyyətlə yeni bir diversification modelinə keçməsi üçün gələcəkdəki trendləri forecast edə biləcək, gələcəkdə trendləri indidən görüb ona hazırlıq görə biləcək financial şeylərə ehtiyacı var. Məncə yəni bu yöndə doğru yöndə siz heç vaxt düşünməyin ki, finans öz əhəmiyyətini itirəcək. Bəlkə Azərbaycandakı təhsil səviyyəsi o səviyyədə olmaya bilər. Siz məsəl üçün dünyaca tanınmış ACCA və ya da CPM-lərdə sayı hesabı olmayan dünyaca tanınmış certifications-lar var. Onları keçə bilərsiniz məsəl üçün. Onun yanı sıra suallarımız qurtardı. Mənim bir dənə sadəcə sualım qaldı Rəşad bəy son olaraq. Geriyə baxdığınızda 32 yaşınız var da belə deyə Rəşad bəy. Geriyə baxdığınızda son 10 ildə nəyi dəyişdirmək istəyərdiniz? Məsələ fail olmamaq üçün. Məsələn bir şey də qeyd edeyim. Suala da cavab verməmişdən qabaq. Əziz yoldaşlar, ümumiyyətlə normalda çox şirkət rəhbərləri olur ki, həmişə successdən danışırlar. Görəcəksiniz yəni. Hansı bir intervyuya çağırırsa ancaq success tərəfindən danışılır. O CEO-lar ümumiyyətlə qabağa gedir ki, o CEO-lar ümumiyyətlə failure-dən danışılır. Çünki o failure-ları onların əslində success-inin fundamentidir. Yəni əsas özəyidir. Yəni fail olmalısan ki, o yerin dibini, belə deyim, o floor-u görməlisən ki, hər hansı bir həyatının bir hissəsində daha da qabağa accelerate eləyəsən, yəni daha da sürətlə qabağa gedəsən ki, onu məsələ qeyd etməyimiz və oradan dərs çıxartmağı Rəşad bəyim və buna uyğun olaraq onu kommentari elədi ki, məsəl üçün, niyə görə oldu, bunu necə tətbiq etdim və sonraki success story-sini onun üzərində qurdu. Bu çox önəmli bir məsələdir. Heç vaxt düşünməyin ki, yəni mən fail olmayacağım, mən fail olmaq istəmirəm. Xeyr, mütləq şəkildə fail olacaqsınız və olmalısınız onu öyrənmək üçün. Rəşad bəy, siz sadəcə bizə qeyd edə bilərsiniz ki, ümumiyyətlə nəyi dəyişdirmək istəyərdiniz keçmişə baxdığınızda? Keçmişə baxdığımda ən böyük peşmançılıq yenə də yetərincə educationa vaxt sərf etməməyimdir. Yəni onu mən 10 il əvvəl də eləyə bilərdim, universitetdə də eləyə bilərdim, məktəbdə də eləyə bilərdim. Ən böyük peşmançılıq odur. Çünki daima bir dənə bir şey qeyd edim ki, mən 25 yaşım var idi və mənim ATL-də idarə heyəti yaratmışım, Board of Directors. Board of Directors da
HSBC backgroundlı Hindistan'dan CFO, Rus vatandaşı Chief of Business Development, Chief of Operations Porsche'dan relocatedlenmiştim, Chief of Operations Harvatya'dan oturmuşluk böyle idare etmeye çalıştım. Ben onu anladım ki ben ne kadar az bilirim ki bu kadar profesyonel mevzuma hat etmeyeceğim ki o boşlukları doldurum. En büyük pişmanlık lack of enough education. İkincisi ise bugün burada qeyd etdim data centric management. O data centric management filosofisine çok geç gelmiş. Evvel intuitive idi mende. Bəli. Bütün o səhvlər də elə sırf sıfır çok bilmişdiyimdən. Boşluğu mən doldura bilərəm Azərbaycan pazarında. Bildim, boşa düşdüm. Asıl bir sualı var. Hal-hazırda logistika, yük taşıma şirkətləri barədə xeyli sayda mənfi feedbacklər gəlir. ATL qrup olaraq bu sahəyə investment etməyi düşünürsünüz. Ümumiyyətlə, rəqib şirkətlərin sərtlərini öz şirkətinizdə düzəltmək, şirkətinizdə düzəltmək nə dərəcədə effektivdir? Bu mentalite olaraq düzgündür. Biraz uzun sualdır. Ümid varam, Rəşad Bey, birinci hissəsini istəyirsiniz sualın. Yəni bu yük taşıma şirkətləri ilə əlaqəli. Bu 166 tipli şirkətlər. Mən anladım qədərini elə. Bir dənə də öyrəndiyim bir şey oldu son illər. Yəni öz sahəndən çalışmalısan ki, çox qırağa çıxmayasın. Yəni mən logistika bazarından çox uzaqam. Mənim seçdiyim hal-hazırda bazarlar tech-dir, e-commerce-dir və fast food. Çalışıram ki, növbəti investmentlərdə, məsəl üçün önümüzdəki həftə biz yeni bir şirkət açacağıq. Həm o şirkəti sırf tech-ə bağlı. Seçdiyimiz bu trajectory ilə getmək istəyərdim növbəti illərdə. Daha çox anladığım qədər uncertainty-ni azaltmaya çalışırsınız ki, yəni, çünki yəni bilmədiyiniz bir yerə girib daha çox risk almaqdansa bildiyiniz bir yerə girib risk azaldırsınız. Tamamilə doğru. Sualın bir sonraki hissəsi, ümumiyyətlə rəqib şirkətlərin səhvlərini öz şirkətimizdə düzəltmək nə dərəcədə effektivdir? Bu mentalite olaraq düzgündür mü? Rəqib şirkətlərin səhvlərini öz şirkətimizdə düzəltmək. Tam sualı anladım qədərinə. Yəni demək istəyirsiniz ki, Asif bəy, yəni hər hansı bir şirkət səhv edir, o səhvə baxaraq biz o səhvi etməməyə mi düşünmə tərzimi, yoxsa ümumiyyətlə? Ümumiyyətlə mən belə başa düşürəm ki, rəqib şirkətlərə daha çox obsessed olmaq lazım deyil, hər zaman önü görməyə. Yəni daha çox sənin elə bir ki, qarşına qoyduğun məqsədlər səni daha çox obsessed eləməlidir, nəinki şirkətlərin səhvlərinə baxıb o səhvləri etməmək. Əlbəttə ki, müəyyən portionda eləməlisən, %30-%20. But obsessed olmalı deyilsən. Yəni bütün toplantılarda hər halda Rəşad bəy bütün günü rəqibləri danışmırsınız. Siz əsas vision nədir onu danışırsınız hər halda. Biz belə deyim də rəqiblərə fokuslanmırıq. Biz müştəriyə daimə fokuslanırıq. Bizdə iki dənə, üç dənə filosof varsa, biri data centric management, ikincisi customer oriented mindset-i, üçüncüsü de be open-minded, transparent and keep things going. Yani burada rəqib niyə belə elədi, yani niyə belə. Təbii ki, competitive analysis eləyirik, amma sadəcə o analysis çərçivəsində. Test olmamalı lazımdır. Məncə də, yəni bir neçə gün bundur, dünənlərim əslində Simon Sinek'in bir TED Talks'da bir söhbətini dinlədim. Orada Apple'la, Microsoft'la, ümumiyyətlə başqa şirkətlərin bir yerə gəlib bir konfransda diskussiyasından danışır. Deməli, bütün şirkətlər Apple'a qarşı siyasətlərini danışırlar. Apple isə insanlara necə fayda verməyini, universitetlərə, müəllimlərə, yəni obsessed olmayıbdır. Vision budur. Ona görə də Apple elə Apple olaraq qalacaq, o balaca şirkətlər də. Ona görə visionary olmaq lazımdır. Məncə suallar bu qədərdir. Azərbaycan təhsil məlum məsələdir. Xaricdə oxumaq yaxşı olar, master. Yoxsa qalıb da hər hansı kiçik biznesdə başlamaq. Məncə Rəşad bəy master hissəsi ilə razı ola bilər. Nə düşünürsünüz Rəşad bəy? Xaricdə təhsillə bağlı bir master oxumağa mı gedək, yoxsa kiçik bizneslə mi başlayım? Baxır harda və baxır yəni nə tip dilemma qarşısında qalmışsınız. Məsələn, indi mənə hər gün CV-lər gəlir də yazılır MBA. Yəni MBA-yı məsələn harda aldığı da çox önəmlidir. Həm bachelor's degree-nin harda alındığı da önəmlidir. Əgər
top bir yerde alacaksınız. Tabii ki değer. Yani adı ele topta üniversiteler var ki oranın diplomunu artık gelende sizin artık müəyyən bir value'uz var. Bəli. Ama mesela şimdi her hansısa bir Fransa'nın tanınmamış bir şehrinde MBA eləmişsinizsə və oyuna interviyə gedirsinizsə baxacaqlar və you will have to prove your knowledge. O university name brand kimi orada şey olmayacaq. Bəli. Həm də master'a niyə görürsünüz? Əgər CV-də belə deyək yaxşı görsənsin deyəsə, o ara olduğu vacibdir. Hı-hı. Əgər məqsəd olursa bayaq dedim ki, we're in the best time in history where knowledge is very accessible. Master'a xərclədiyiniz vəsaiti və vaxtın yerinə 3 ay self-education'a vaxt ayırın. Daha sonra da sizi yaxşı employer'ı tapacaq. Bəli, indi hal-hazırda şeydə çox vaxtı başqa yerə gedməyə də ehtiyac yoxdur. Böyük şirkətlərin hətta yəni Google, məsəl üçün IBM, onların certified proqramları var ki, Coursera-nın özündə. Siz kursları keçsəniz, onlara artıq orada iş başvuranda siz ön sıraya götürəcəksiniz. Birisi Google'a gündə bəlkə milyonlarla CV gedir. Amma orada certified bu şeyə keçsəniz, kurslar keçsəniz, 3 aylık, 4 aylık kurslar. Onları keçsəniz, sizin seçilmə ehtimalınız çox daha yüksəkdir. Ora seçilməsəniz və 100% başqa bir tech kompaniyaya seçiləcəksiniz. Bundan dolayı, yəni biraz məncə də şey düşünmək lazımdır. Resursları harası xərcləməklə, resurs management hissəsində daha baxmaq lazımdır. Görürsün, korona vaxtında durum buradan basa-basa gedim filan şəhərdə. Rəşad bəyən qeyd etdi ki, balaca bir universitetimi oxuyum, yoxsa evimdə oturub həm universitetimi oxuyum, həm də o kiçik biznesimi. Siz bu ikisini eyni vaxtda aparmağı düşünün. Yəni, independent mindset olmalıdır. Yəni, hərəsinə vaxt ayıra bilərsiniz. Yəni, kifayət qədər vaxtımız var bu deyək hal-hazırda. Ən çox olan şeyimizdir bu deyək hal-hazırda, demək olar ki. Məncə, suallar hamısı bitdi. Rəşad bəy, həqiqətən təşəkkür edirəm. Belə bir vaxtı ayırıb, ümumiyyətlə, belə bir mövzunu bizimlə bölüşdüyümüzə görə, təcrübənizi bizimlə bölüşdüyümüzə görə. Çünki çox vaxt olur, təlimçi olur, gəlir, kitabdakı olanları prezentasiyaya qoyur, danışır. Amma real value olaraq baxdığınızda, tətbiqatda bu insan bunu tətbiq edibmi? Yəni, bir var lecturer-dən dinləyəsən, bir də var ki, expert lecturer-dən dinləyəsən. Expertlər, məsəl ki, məsəl bəy, Rəşad bəy olsun, mən olum və yaxud da ki, bu vaxta qədər çağırdığımız təlimçilərin çoxsu bəlkə də o müəllimlər kimi müəllimlik pedaqoji fəaliyyətimiz olmaya bilər, amma bizim tətbiqatdakı tullarımız o müəllimlərdə yoxdur, kəsinliklə onu deyə bilərəm. Yəni, ortaq yönünü tapmaq lazımdır. Çünki günün sonunda siz universiteti bitirib, Rəşad bəyin şirkəti kimi bir şirkətə gedəndə, qapının önündə Rəşad bəy sizin CV-nizə baxanda, sizin bütün bu bacarıqlarınıza baxanda sizi seçsin, əmək bazarına hazır bir şəxs kimi gedməz. Ona görə belə bir mütəxəssisləri dəvət edirik ki, siz onlardan öyrənəsiniz. Gözəl networkinginiz olsun, Rəşad bəyi tanımırdınız, sən indi tanıdınız. Ofisə hər zaman açıqdır, gedib tanış ola bilərsiniz özünlə. Yəni, o pozitiviti, o şey sizə artıq, yəni dediyim kimi, ətrafınızdakı insanları elə seçməlisiniz ki, onlar sizi push eləsin, yəni deyim də qabağa gedməyə. Çox sağ olun, Rəşad bəy, təşəkkür edirəm. Hər kəsə təşəkkür edirəm. Bir sonraki modulumuz gələn həftə eyni vaxt olacaq. Son modulumuzdur. O moduldan sonra da bir əlavə bir modulu mən özüm çalışacağım bu mövzularla. Bəzi mövzular var ki, throughout 10 dənə modulda qarşıma çıxdı. Ən çox verilən suallar. Elə bir webinar olacaq. Oradan onun üzərinə keçəcəyik. Rəşad bəyə təşəkkür edirik. Çox sağ olun Rəşad bəyə vaxtınıza görə. Görüşmək üzərə. Özünüzə yaxşı baxın. Çox sağ olun. Təşəkkürlər. Sağ olun. Sağ olun, hər birinizə. Sağ olun.